petroglyflərini açıq səma altında muzey də adlandırırlar. Burada çoxsaylı qayaüstü təsvirlər, qayaların altında yerləşən qədim insan məskənləri və kurqanlar aşkar edilib. Bu qayalarda regionun 15 min illik tarix öz əksini tapır. Tarix boyu Qobzda müqəddəs məkan hesab edilir. Burada neçə-neçə daş və qaya üzərində ərəb əlifbası ilə yazılar qeydə alınıb. Onlar əsasən bir-iki isimdən nəsli adlardan ibarətdir. Ərəb əlifbası ilə, lakin fars dilində yazılmış bir kitabə bu baxımdan mühüm əhəmiyyət kəsb edir. O yazılı təpədəki daş üzərində qeydə alınıb. Kitabə 3 sətirdən ibarətdir. İmam Şakir burada olub, dua edib və buranı tərk edib. Qobustan ərazisində pirlər və ziyarətgahların yerləşməsi bir daha sübut edir ki, bu torpaqlar müqəddəs insanların yaşayış yerləri olub. Qobustan və onun ətrafında yerləşən ərazilərdə Şeyx Baba, Diri Baba, Sofi Həmid, Sofi Novruz, Qara Atlı, Cörmə Baba, Hürü Qızları, Yel Piri və s. pir və ziyarətgahlar yerləşir. XVIII əsrin sonu, 19-cu əsrin əvvəllərinə aid olan Çörmə Piri Kiçikdaş dağının ətəyində yerləşir. Fasad hissəsi Kiçikdaş dağına yönəldiyi üçün el arasında Çörmə Piri adlandırılır. Qobustan pirlərindən biri Hürü Qızları Əliqulu qışlağında yerləşir. Rəvayətə görə burada Hürü Qızları dəfn edilib. Xəstəlikdən baş ağrılarından qurtarmaq üçün bura çoxlu zəvvarlar, şəfa tapmaq üçün ziyarətçilər gəlir. Hasara alınmış qəbrin ortasında su ilə dolu qab qoyulur. Bura gələn ziyarətçilər qəbrin ətrafındakı torpaqdan qaba tökür, ağrıyan yerlərinə çəkir, yaxud həmin qabdan bir qurtum su içirlər. 19-cu əsrə aid edilən köhnə pirin qalıqları yaxınlığında təzə pir inşa edilib. Şəfa tapmaq üçün ziyarətçilərin üz tutduğu məkanlardan biri də Hacı qışlağında yerləşən Sarı Baba piridir. Bu pirdə də qəbrin üstünə su ilə dolu qab qoyulur. Şəfa dalınca gələn zəvvarlar pirin torpağından götürüb suya qatır və bədənlərinə çəkirlər. Piri isə Nəhər qışlağında yerləşir. Nəzir vermək, şəfa tapmaq üçün bura çoxlu ziyarətçilər gəlir. Deyilənə görə Bakının Buzovna kəndindən övladı olmayan bir nəfər bura gəlib nəzir edir ki, uşağı olsa gəlib burada təzə pir tikəcək və o belə də edir. Səngəçal və Umbakı qəsəbələri arasında kiçik dağlarla əhatələnmiş sahədə Sofi Həmid piri yerləşir. Hümmət qoyunçuluq, Həmid isə dəvəçiliklə məşğul olur. El arasında öz sufi həyat tərzi ilə böyük mərifət sahibi kimi şöhrət tapmış Həmid bütün varlığı ilə sufizmin təbliğatçılarından biri olur. Yerli sakinlərin söylədikləri fərziyələrə görə Sofi Həmid Azərbaycana Ərəbistandan gəlib və öz müridlərinə vəsiyyət edib ki, onu dəvənin yatacağı yerdə dəfn etsinlər. Müridlər onun vəsiyyətinə əməl edirlər və tezliklə bu məzar da pirə çevrilir. Sofi Həmid pirini məşhurlaşdıran əlamətlərdən biri də ətrafdakı qəbristanlıqda olan əlvan boyalı məzar daşlarıdır. Dünyada bəlkə də oxşarı olmayan bu məzar daşları öz forma, naxış və rənglərinə görə sir dağarcığı timsalındadır. Kiçikdaş dağının cənubunda isə Qara Atlı piri yerləşir. Rəvayətə görə bu diyarda İslam dini yayılan vaxtlarda ərəb misyonerləri və qoşun dəstələri ilə dinsizlər arasında tez-tez baş verən toqquşmaların birində çox böyük nüfuza malik mömin hərbi rəis dəstəsindən aralı düşür və dinsizlər tərəfindən təqib olunaraq indiki Qara Atlı qəbristanlığı olan yerə çatır. Burada görür ki, artıq düşmənlər onu haqlayıb. Atından düşüb gizlənmək üçün qayaların arasına qaçır. Düşmənlər atın başını kəsirlər. Elə həmin anda da başı kəsilmiş at başa dönür. Müqəddəs şəxs isə qeybə çəkilir.